Dünyada 7 milyard adam yaşayır ve onun her biri hansısa xalqa, hansısa millətə mənsubdur. Bu adi bir şeydir. Bununla belə mən bizim xalqın, dövlətçilik ənənələrimizin bir cəhətinə görə qürur duyuram. Biz nə ediriksə, keçmişə görə deyil, sabaha görə edirik. Əgər bugün Zəngəzur deyiriksə, bu dünənki tarixə qapılmaqdan daha çox sabahki tarixə yol açır. Tarix Nadir bu axşam saat 20:30-da.